Yəni bunların sevgisi həqiqi mənada dostluq, qardaşlıq, orada bir atalıq vardı. Mən bayaq söylədim ki, Gülü xanım olmasaydı Rəmiş 30 il bundan qabaq dünyasını dəyişmişdi. Amma zar mənim, Rəmiş necə rəhmətli Gülünü incitdi? Çətin adam idi da Rəmiş. Bəli, bəli, elə çətin idi. İpə sapa yatan adam deyildi. Tamamilə doğru. Yəni o cürə şeylərə dözdü bu xanım. Elədir, elədir. Bax, söhbət budur da. Bu Bəxtiyar Vahabzadənin... Hansı xanım dözərdi onu? Bəxtiyar Vahabzadənin bir şeiri var. Deyir, adım intizardı, həyatım, dözüm. Bu sonsuz dözümə mən necə dözüm? Bax, Gülü o xanımlardandı ki, bu sonsuz dözümə o dözdü. Və ona görə də Allahın sevgisi... Bunu bütün günü belədir bu xanım. Yəni, bu çox qəribə bir şeylərdir. Yəni, Rəmiş nə qədər ifə safa yatmayan adam da olsa, onunla bərabər çox yumuşaq qəlbli uşaq kimi bir saatdən sonra tamamilə başqa olardı. Yəni, Rəmiş kimi varlı adam həm də yoxsul adam idi. Bilirsiniz, əlində olan pul bunun dörd ətrafını idi, dostlarını idi, musiqiçilərini idi. Toydan gələndə maşından. Bəli, bəli, onlar olub, onlar olub.